إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Soruşur ki, dəvətin şərtləri nədir? Yəni, bir insan hansı şərtlərlə dəvət edə bilər? Alimlər dəvətin şərtləri haqqında buyurur ki, ən birincisi, bütün ibadətlərdə olduğu kimi dəvətdə də ixlas şərtdir. Yəni, insan Allah üçün dəvət etməlidir. Öz nəfsinə deyil, Allah Azə və Cəllənin dininə dəvət etməlidir. Hətta ola bilsin, bir insan tövhidə dəvət edir, Rasulullah sallallahu aleyhi ve sellemin sünnəsinə uymağa dəvət edir, amma eyni zamanda nəfsinə dəvət edir. Məsələn, bir nəfərə dəvət edir, dəvətini qəbul etməyəndə, mənim dediyimi niyə qəbul etmədin deyə ona qəzəblənir. Hətta ola bilsin, həmin insan başqasından qəbul edəndə ona yenə qəzəblənir ki, niyə məndən qəbul etmədin, filan kəs, filan qardaşdan qəbul etdin. Deməli, burada o özünə dəvət edirmiş, nəfsinə dəvət edirmiş, Allah Azə və Cəlləyə deyil. Bu, ixlasda xələldir. Ona görə insan niyyətinə daima qayıtmalı, dəvətçi buna diqqət etməlidir. Önəmli olan insanların hidayətidir. Və bu, ixlas həqiqətən əzizdir. Bunun üçün insan daima çalışmalıdır. Bu, birinci şərtidir. Bütün ibadətlərdə olduğu kimi, burada da ixlas şərtdir. İkinci, insanın şəriyi elmi olmasıdır. Dəvətçi mütləq mütəmkkin, yəni dərin ilmə sahib olmalıdır. Dəvət elədiyi şeyləri ya gözəl bilməlidir. Bilməlidir ki, nəyə dəvət edir. Yəni, ilm üzərində olmalıdır. Yəni, səthi məlumatda biri var, informasiya var insanlarda, məlumatlar eşidib, dərslərdən nəsə eşidib. Biri də var, ilm sahibidir. İlm sahibi olmalıdır. Üçüncüsü, dəvət elədiyi adamların halını bilməlidir. Yəni, qarşısındakı adamı dəvət edirsə, onun halına uyğun danışmalıdır. O qarşısındakı müsəlmandırmı, kafirdirmi? Əgər müsəlmandırsa, yəni əhl-i sünnətdəndir, yoxsa bidət əhlindəndir, bidət əhlidirsə hansı firqədəndir, kafirdirsə hansı kafirlərdəndir, bütpərəstdir, xristiyandır, yahudidir, atəşpərəstdir, ateistdir, hansı kafirlərdəndir. Hər bir insanın onun halına görə danışmalıdır. Həmçinin elmi səviyyə, yəni dünyadan xəbəri olmayan hər hansı bir sıravi insanla dünyavi elmində, dünya elmində alim olanla eyni şəkildə müxatəb olmursan. Həmçinin yaşın da öz fərqi var. Öz yaşıdınla danışdığın kimi özündən böyüklə danışmırsan və yaxud özündən kiçiklə daha fərqli formada danışırsan. Bunların hamısının hərəsinin öz yeri var. Müsbət dəvətçi bunları dəvətində nəzərə almalıdır. Bu üçüncü şərtdir. Dördüncü şərt insanın hikmətli olmasıdır. Hikmət hər şeyi öz yerinə qoymaqdır. Yəni hər şeyin yerini bilməkdir. Yəni, ola bilsin, insan dediyi haqdır, amma hikmətsiz şəkildə deyərsə, o işi daha da körləyər. Ona görə Allah Azə və Cəllə dəvətdən deyir, Udu ilə səbil rabbikə bil hikmə, Rəbbinin yoluna hikmətlə və gözəl möcüzə ilə dəvət elə deyir. Hikməti Allah Azə və Cəllə dəvətdə şərt qoyub. Və beşinci də dəvət yolunda səbr eləməkdir. Çünki dəvət yolu məşəqqətli yoldur. Əziyyətli yoldur. Bu yolu kim bu yola girirsə mütləq başına çətinliklər və müsibətlər gələcək. Necə ki Allah Taala Qurani-Kərimdə Loğman əleyhissalamın qıssasını bizə xəbər verəndə oğluna nəsihət etdi ki: "Va'mur bil ma'ruf və nəhə anil munkar." Yaxşılığı əmr elə, pislikdən çəkindir, yəni dəvət elə. "Vasbir alə məsabək." Başına gələnlərə də səbr elə. Yəni bu yolda mütləq başına sənin müsibətlər gələcək və buna görə də səbr elə. Kimdə bu şərt, 5 şərt cəm olarsa, 5 şərtin hamısı yerinə yetərsə, inşallah ki Allahın dininə çağırmalıdır. Burada fərq var. Bir var dəvətçi olmaq, dəvət etmək. Bir də var Allahın dininə nəyisə təbliğ etmək. Necə ki Rasulullah s.a.v. deyir ki, məndən bir ayə olsa belə çatdırın. Başqa bir hədisdə deyir ki, bir kişi mənim hədisimi eşidib olduğu kimi əzbərləyib çatdırarsa, Allah onun üzünü nurlandırsın. Nəsə çatdırmaq başqa şeydir, dəvət eləmək, təbliğ etmək başqa şeydir, çatdırmaq və yaxud dəvət etmək isə başqa şeydir. Yəni, bir insan səndən soruşur ki, qardaş, dəstəmaz almağı bilmirəm, necə dəstəmaz alım? Və bu zaman sən demirsən ki, qardaş, mən dəvətçi deyiləm, git dəvətçi tələbələrdən soruş, qardaş, elm əhlindən soruş, mən dəvət eləmək haqqım yoxdur, çünki o 5 şərt məndə yoxdur. Xeyr, burada dəstəmaz almağı bilirsən, bildiyin bir şeyi çatdırırsan. Bir insan deyir, qardaş, gedib qəbirdən kömək istəyir. Dostum, doğru mu edir? Deyirsən mi, yox qardaşım, mən bilmirəm. Deyirsən, xeyr, bu əməl haramdır və şirikdir. Allah Azə və Cəllə bunu bizə qadağan edib. Yəni, bildiyin bir şey insana çatdırmaq bu ayrı şeydir soruşulanda. Və dəvət etmək isə başqa bir şeydir. Bunlar arasında mütləq biz fərq olduğunu bilməliyik.